izleyiciler. Hazırda Kanal 13 numara İstanbul Emniyet Müdürlüğü'nün karşısındayım. Dünün seher sadradelerinden itibaren hepsi onlar. Palmer Şirketler Grubu'nun rehberi Mübariz Mensimov gördüğünüz idarede hal-hazırda saxlanılmaqdadır. Ona karşı FETÖ iddiamı irəli sürülür. Bugün maksimum dərəcədə informasiya toplamağa çalışsaq da əsaslı xəbərlər əldə edə bilmədik. Mübariz Mənsimova dəstəyini ifadə etmək üçün Palmer Şirkətlər Qrupunun işçiləri və bir qrup azərbaycanlılar bu qərara etiraz olaraq bu idarənin qarşısında toplaşmışdı. Və həmçinin xeyli polis nəfərləri də burada var. Kanal 13 olaraq bu məsələ ilə bağlı sizə mütəmadi olaraq informasiya verəcəyik. Bizi görürsünüz. Bugün biz oradaydık. Mübariz Mənsimova dəstəyi üçün oradaydık. Azərbaycanlılar olarak. Və polis bizə müdaxilə etdi. Müdaxilə edərkən biz onlara bildirdik ki, biz o Mübariz Mənsimova dəstəyi üçün gəlmişik. Və onlar dedi ki, çıxın gedin. Biz dedi ki, artıq biz dedik yox, biz onun üçün dəstək, onun üçün narahatıq. Axırda bizləri ölkədən deport olunmaqla bir növ hədələdilər və polis bizi oradan dağıtdı, yəni dağılışdı və getmək məcburiyyətində qaldıq. Yəni belə bir hal baş verdi və istərdi ki, bunu belə deyək, Azərbaycan ictimaiyyəti də bilsin, məlumatlı olsun. Çox böyük ehtimal ki, Türkiyə mediasında da belə bir bugün danışıldı. Birbaşa Mübariz Mənsimova artıq FETÖ-çü olaraq belə deyə ittiham edirlər, damğalayırlar və çox böyük ehtimal ki, onu həbs edəcəklər. Bu gözləntinin sonu budur. Başqa heç bir şey, yəni adamı yəni belə deyək də həbs etdilər günahsız yerə və burdakı azərbaycanlılara çox dəstəyi toxunurdu. Yəni belə, heç bir şey yəni.